Salam aleyküm, hər vaxtınız xeyir olsun. Hörmətli Zəfər Yol İctimai Nəzarət Təşkilatının üzvləri, hər birinizi salamlayıram. Mən bir neçə gün bundan öncə məlumat vermişdim. Yəni Sultəpə ərazisində həmi yaşayış masividir, xeyli insanlar yaşayır. Və bu yol bu gündədir. Hələ ki yağış yağmır, ancaq yağış yağanda burada demək olar ki, ancaq qayıqla getmək lazımdır. Yəni burada məktəb də var, Laçın saylı, Laçın 10 nömrəli məktəbə gedən yoldur. Və həmin bu yoldur, buradan keçənlərin kanalizasiya xətləri çəkildi və həmin o kanalizasiya xətli çəkilməyinə baxmayaraq, burada bax, yenə də belə bərbat bir vəziyyətdir, çox acınacaqlı bir vəziyyətdir. Bax, belə yağış yağanda, bax, oradan, yuxarı tərəfdən gələn, yoldan gələn su hamısı dolur, bax buradan gəlib, buradan da o tərəfə də məktəb yoludur. Həmin Laçın rayon 10 saylı tam orta məktəbinin şagirdləri burada demək olar ki, elə bilsin, 2 əsr bundan qabaq yaşayışı istilətdirir. Bax, həmin bu yoldur, görürsünüz, hamısı həm yaşayış yeridir, həm məktəb yoludur. Yəni ona görə mən də çəkib paylaşmağı bir Zəfərli Yol İctimai Nəzarət Təşkilatının üzvü olaraq mən də buranı çəkib paylaşmağı özümə borc bildim ki, bax, yağış yağanda bu yollarda şagirdlər, müəllimlər, yaşayan insanların hər biri bax burada ayaqlarına rezin çəkmələr geyinib, bax buradan keçirlər. Həmin gedib, bax buradan döngədə də məktəb var, məktəb yoludur. Bax, belə bir acınacaqlı bir vəziyyətdir. İndi hələ ki, bir neçə gün üçün yağış yoxdur. Hələ ki, quraqlıqdır. Buna baxmayaraq, məktəbin yolları çox bərbat bir vəziyyətdədir. Baxın, görün, hansı bir vəziyyətdə yaşayır. Buranın cəmatı həm də şagirdlər, müəllimlərin gedib gəldiyi, gündəlik gedib gəldiyi yollardır. Bax, buradan da dönəndə məktəb yoldur. Bax, bura tamamilə yağış yağanda çökək yoldur. Ona görə bütün sular hamısı axır bu əraziyə. Hə, bax bura. Bax, buradan da hamı demək olar ki, indi kimin maşını var, maşından elə olur ki, görürsən, insaflı sürücülər olur, saxlayır şagirdləri. Bax, buradan keçirlər məktəbə. Bax, yəni belə bir acınacaqlı vəziyyətdir. Kanalizasiya da çəkdilər keçən il. Yəni onun heç bir demək olar ki, köməyi yoxdur. Bax, belə bir vəziyyət. Bax, buradan da dönsən həmin o məktəbin yoluna. Həm insanların yaşadığı ərazi, həm də məktəb yolu. Bax, belə bir vəziyyətdir. Yəni, bunu paylaşmaq lazımdır. Lazımı yerlərə şikayət eləmək lazımdır ki, bu cəmatın da bu acınacaqlı vəziyyətdən canı qutarsın. Çox buradan şikayətlər var. Həm insanlar, həm məktəblilər, həm müəllimlər. Bax, belə bu yolun düzəlməməsi haqqında həmişə görürsən ki, gireylənirlər, danışırlar, ancaq faydası yoxdur. Keçəni çəkdilər çəkməyinə, kanalizasiya xətt çəkdilər, amma faydası yoxdur, çatdırmır. Ona görə buna, yəni, normal qaydada yol çəkilməlidir. Normal qaydada böyük borularla turbalar çəkilməlidir ki, bu suyu götürə bilsin. Bax, belə bir acınacaqlı vəziyyətdir. Mən də bunu çəkməyi özümə borc bildiyim bir ictimai nəzarətçi olaraq, yəqin ki, bu çəkişlərimizi paylaşsaq, bura yenidən bir nəzər yetirərlər, kömək göstərərlər. Dinc əhəllərdən də, burada mənim tanıdığım insanlardan da var, dinc əhəllərdən də var. Şəxsimə də zəng ediblər, müraciət ediblər ki, xahiş edirik, eşitmişik sizin Zəfərli Yol İctimai Nəzarət Təşkilatı belə işlər görürlər, belə xeyirxah işlər görürlər, xahiş edirik, xeyirxah əlinizi bizim də bax bu Sultəpədə yerləşən Laçın məktəbinin yoluna bir xeyirxahlığınızı göstərəsiniz. Çox sağ olun, var olun, hörmətlə Kəlbəcər rayon təşkilatının sədri Hikmət Mailov. Bax, belə bir çox sıx yaşayan əhalinin olduğu bir yerdir, həm də məktəb yoludur. Hələ yağış yoxdur. Bəlkə də bir həftə 10 gün bundan qabaq yağan yağış hələ də burada qalıbdır. Yağış olan vaxtı da
Çox acınacaqlı bir vəziyyət, heç belə gəlib çəkmək də, maşın salmaq olmuşsa gəlib çəkəsən. Sağ olun, var olun, hələlik.